Şamaxının Qala Dərəsi kəndində yerləşən Şirvan hakimlərinin əfsanəvi Buğurt Qalasına çıxmaq çəkiliş qrupumuz üçün elə də asan olmadı. Zirvəyə qalxmaq üçün yoxuşlu və keçilməz meşə cığırları ilə hərəkət xeyli çətin idi. Şamaxı şəhərindən 20 kilometr şimal-qərbdə, Böyük Qafqaz Sıra dağlarında, dört tərəfi meşə ilə örtülü bir zirvədə yerləşən Buğurt qalasını ən yaxın məsafədən belə görmək mümkün deyil. Qalanın ətrafında Qala Dərəsi, Keçmədin və Qəley Buğurt kəndləri yerləşir. Qalaya gedən əsas yollarsa Qala Dərəsi kəndindən keçir. Buğurt qalasından şərqdə Sıldırım qayalıqlarda Qız qalası adlanan kiçik qəsirdə mövcuddur. Qala dağıldıqdan sonra burada yaşayan əhali qonşu kəndlərdə məskunlaşıblar və hazırda da Qala Dərəsi, Qəley Buğurt, Sis, Keçmədin və digər kəndlərin əhalisi də məhz bu qalanın vaxtilə sakinləri olmuşdur. Buğurt qalasının tədqiqi ilk dəfə ötən əsrin 70-ci illərində arxeoloq Hüseyin Ciddi tərəfindən aparılıb. 50 illik fasilədən sonra Şamaxı arxeoloji ekspedisiyası tədqiqat işlərini yenidən bərpa edib. Tədqiqat işləri bu il yəqin ki, yenidən davam etdiriləcək və növbəti arxeoloji tədqiqat işləri binanın sağ hissəsində iri bir tikilinin açılması davam etdiriləcək. Qalanın tikilmə tarixi ilə bağlı dəqiq məlumatlar yoxdur. Aparılacaq arxeoloji tədqiqatlar bu məsələyə aydınlıq gətirəcək. Arxeoloqların fikrincə bu adi qala deyil. Geniş infrastruktura malik orta əsr qala şəhərdir. Qalada mükəmməl su kanalizasiya sistemi, relyefə uyğun çoxsaylı yaşayış binaları, inzibati binalar, saraylar, məscidlər, su anbarları, hamamlar mövcud olub. Qalanın divarları iri qaya və çaydaşlarından inşa edilib. İki qat qala divarlarının arası ilə mühafizəçilərin sərbəst gəzməsi üçün pillələr salınıb. Qala divarlarının üzəri kümbəzvari formada hörülüb. Bu da düşmənə mühafizəçilərin hərəkətini izləməyə imkan vermirdi. Ümumi sahəsi 17 hektar olan qala şəhərdə təqribi hesablamalara görə 30 minə yaxın əhali yaşayıb. Əhaliyə məxsus yaşayış evləri qalanın əsasən aşağı hissəsində yerləşib. Tədqiqat işləri zamanı müxtəlif ölçülü saxsı qapı fraqmentlərinə, ondan başqa heyvan, hətta insan sümüklərinə rast gəlinmişdir. Bundan başqa əmək alətləri, sonra dəmirdən və daşdan hazırlanmış əmək və deməli, digər alətlər burada aşkara çıxarılıb. Qeyd edək ki, Buğurt qalası 1538-ci ildə Səfəvi Şahı 1-ci Təhmasib tərəfindən alınaraq dağıdılıb. Sonuncu Şirvanşah Şahruğ əsir götürülərək öldürülüb. Bununla da 1000 illik Şirvanşahlar dövlətinin varlığına son qoyulub. Gülgəz Mustafayeva, Cavanşir Seyfəddinoğlu, Şamaxı.